Bu cheesecake resepti çox bəyənəcəksiniz. Söz verirəm, çiyələkli cheesecake-dir. Hər dəfə məni yadıma salacaqsınız və deyəcəksiniz ki, əla resepti, çox sağ ol Məryəm xanım. Deməli, bunu piçenye də hazırlamaq olar, biskvitlə. Mən həmişə biskvitini hazırlayıram, uşaqlar belə çox bəyənirlər. Və deyirlər ki, deyəndə piçenye yapışır boşqaba. Belə deyirlər ki, bir cürə də tamı var. Çünki piçenye qarışdırırsan yağla. Deməli, mən burada 80 qram su götürdüm və jelatinin üstünə tökürəm. 25 qram jelatindir. Burada deməli 200 qram, 20 qram nişastadır qarğıdalı və 50 qram un qarışdırırıq biskvit üçündə. 2 yumurtalıq biskvit hazırlayırıq. Nazik olmalıdır. Biraz da limon qatıram dad üçün. Belə qarışdırırıq. Onun içinə məndə forma diametr 23 santıdır. Bu krem üçün biz hazırlayırıq. Qaymaq 130 qram, şəkər, kesmik lazımdır 500 qram. Deməli, bunu burada krem üçün ayrıca o jelatini biraz odun üstündə açırıq, amma qaynatmaq olmaz. Bu biskvitimiz hazırdır. Biskviti deməli, mən demişdim də, 2 yumurta, harca 90 qram şəkər. Bu kremdir, krem hazırlayırıq. Kremin içinə jelatini qatırıq və qarışdırırıq. Biskvitimiz hazırdır. 175 dərəcədə hazırlamışdım. Hardasa 40 dəqiqə. Yerləşdiririk boşqaba. Sonra üstünə lazımdır yerləşdirmək. Kalso üzük, konditer üzüyü. Üstünü doldururuq kremlər və üstünə çiyələk, moruq, nə istəyirsiniz? Zövqünüzə görə üstünə belə qoyursunuz. Mütləq demək istəyirəm ki, üzgün içinə lazımdır asetatla plyonka içinə qoymaq ki,